Salam sizləri, xoş gördük, əziz Hakimiyyət TV izləyiciləri, o cümlədən də Facebookda və sosial şəbəkələrdə hakimiyyət.info.az saytını izləyənlər, o cümlədən bizim qəzetimizi, Hakimiyyət qəzetini oxuyanlar. Sizinlə canlı efirə qısa müddət ərzində bəzi məsələləri müzakirə etmək üçün qoşuluruq və bu Hakimiyyət TV-nin görüşlərində, sizinlə əvvəlki görüşlərimizdə bir sıra məsələlərin müzakirəsində həmişə biz bir sıra siyasi şərhçiləri, siyasi arenada sözünü deyən insanları və ümumiyyətlə müstəqil insanları dəvət edirik. Bugünkü görüşümüzdə biz sizinlə bir daha görüşdə Müstəqil Xalq Partiyasının sədri, ölkənin ictimai-siyasi həyatında fəal iştirak etmiş, xüsusilə də 90-cı illərin əvvəllərində bir sıra hadisələrin canlı şahidi olmuş Müstəqil Xalq Partiyasının sədri Hacı Əflan İbrahimovdur. Hacı Əflan İbrahimovla biz bir sıra məsələləri müzakirə etmişik və bugünkü görüşümüzdə sosial mediada son günlər bir məsələnin gündəmdə olması bizim üçün maraqlı olmuşdur və istərdik ki, Hacı ilə bu məsələni bir daha sizinlə müzakirə edək. Və çox diqqətimizi cəlb edən hadisələrdən biri də deməlisi Hafiz Hacıyevin sosial mediada deməli Əflan İbrahimov barəsində söylədikləridir və bugünkü görüşümüzdə biz də istərdik ki, Əflan müəllimlə Hafiz Hacıyevlə nə əlaqəsi və bunun bu hadisələrdə Əflan müəllimin adına hallandırması nə ilə bağlı olduğunu soruşaq. Buyurun hacı. Salam, bütün dinləyiciləri salamlayıram. Məlumunuz olsun ki, 2007-ci ildə keçmiş Əzbəyov rayonunun birinci katibi Niyazi Nəcəfovun oğlu Cahangir Nəcəfov məni apardı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin partiyasına. Orada onunla tanış olduq, dedi vəziyyətim pisdir, partiyanı qura bilmirəm, bəs mənə köməklik eləyəyim. Mən də dedim, mənə pulumu verərsən, mən sənə köməklik eləyərəm. Mənin ərzəmi yazdım, mən oldum Müasir Müsavat Partiyasında aparatın rəhbəri. Və aylığımı da alırdım, deməli işləmədiyim üçün vəziyyətin gərgin olduğuna görə, bu da mənə ay-bay pulumu verirdi. Bu minvalla biz bunu ilə yaxın olduq. Bunun partiyasının qüvvətlənməsində mən rəhmətlik Faiq Baxşəliyev var idi deputat, onu gətirdim. Aydın Aliyev var idi, Ağcabədinin icra başçısı, onu gətirdim partiyaya. Partiya sahmanını tanınmış adamları elədim, gənclər təşkilatını qurdum, qadınlar təşkilatını qurdum və qurultay çağırdıq, deməli, dostluq kinoteatrında. O qurultayda münsiflər heyətinə bu mənə dəvət eləmədi və mən ondan da çıxıb, bundan acıq elədim. Müəyyən söhbətlər də var idi və o partiyadan uzaqlaşdım. Nədir mənim indi əsas məqsədim? Bəli. Mən heç nə demədiyim halda, mən bunu təhqir eləmədiyim halda, bu çıxın məni güya partiyadan məni qoyulayım. Axı Hafiz Hacıyev, sən məni partiyadan qoyulaya bilərsən, sən məndən necə çəkinirsən, necə qorxursan, qapıları da bağlı saxlayırsan ki, amandır, Əflan qrupası ilə gəlib burada məni məhv eləyər. Və Hafiz Hacıyev, hətta belədir münasibət. Bəli. Ha, indi bəli. Buradan deyim, Hafiz Hacıyev mənə dedi ki, Montində yerləşən, deməli, Nərmanov metrosunun yanında yerləşən vergi departamentində 15 min pul var, ged onu gətir. Mən nə pul idi o? Bilmədim, onlardan nə pul istəyirdi. Mən də getdim, girdim ora, ikinci mərtəbədə girdim, gördüm, keçmiş Loğman Tim Məktəbinin direktori Rəmziyə xanım da buradadır, otaqdadır. Rəmziyə xanım bura otağa bunlar üçün pul gətirib. Dedi, vergi üçün yoxsa? Vergi üçün gəlir. Bəli. Mənə dedi ki, gəl pulu götür ginən, o vergi işçisi. Mən pulu götürəndə dedim, nə qədərdir burada? Rəmziyə xanım dedi ki, 30 min. Axı Hafiz Hacıyev 15 min mənə deyib. Mən öz kişiliyimə sıxışdırıb 15 min o pulun üstündən götürmədim. Gətirdim, təhvil axşamüstü verdim. Ki Hafiz dedi, səni yarı böləcük səninlə. Yarı bölmədi. Hafiz Hacıyev o puldan mənə 5 min verdi, qalan 10 min mi vermədi? İkinci hadisə. O pul yəqin harasa ya rüşvət verməyədir, ya kiminsə xaişi ilə əlaqədərdir, ya nəyəsə. Bilmirəm, nə ilə əlaqədərdirsə hafizə almışdır, mən gedmişdim. Bəli. İkinci dəfə bizim qoşu kəsiliyimizdə bir traktor var idi, bax traktoru. Çünki Hafiz Hacıyevin Xanlar rayonu, keçmiş Xanlar rayonu, indiki Göygöl rayonunda
Büyük üzüm plantasiyaları var, bağ plantasiyası var. Hafiz Hacıyev'in. Toyuq ferması var, büyük. Deməli, bu adamın büyük villası var. Hmm. Nədir? Bəs bunu hardan anlaşılır? İkinci dəfə traktörü mən buna satdım 4000'e. 2000'i verdi, 2000'i vermədi. Hafiz Hacıyev'le mən 10 barizan aparıram ki, mənim pulumu versin. Bu pulu vermək əvəzinə başlayır məni şantaj eləməyə. Və müəyyən sosial şəbəkələrdə bu adam mənim əleyhimə danışır. Əvvələ məni Respublikada hamısı tanıyır, necə tanıyır. Yəni bilirsən, bolum da var, qüvvəm də var, sözüm də var, deyilişim də var. Sən tülkü kimi mənim qabağımda həmişə qaçmısan Hafiz, tülkü kimi. İndi Hafiz Hacıyev, yadındasa sənə bir dənə şeyi xatırlayayım, sən bil. Xalq cəbhəsinin sədr müavini var idi, Vaqif Mustafayev. Bir gün deputat seçkisində o sizə qayıtdı, dedi ki, Azərbaycanda bir dənə gözü ilə görən oğraş bir qeyriyyət varsa, o da Hafiz Hacıyevdir. Mən Vaqifin sözlərini deyirəm. Mən də gördüm, doğrudan da Vaqif düz deyirmiş. Sən eyni zamanda, ay cəmaat, adam da deməyə utanır. Mən deməli Hafiz Hacıyev hər dəfə xanlara gedəndə qayni ilə dost idim. Qayni da bizi ilə partiyada idi. Bu mənə Hafizin evinə aparırdı. Mən orada bildim ki, bunun evi tərəfindən mənə deyildi ki, bu adam Petşokdur, Petrəddindir, Petuxdur. O nə danışırsan? Mən açıq deyirəm, efir vasitəsilə deyirəm, necə lazımdır. Sözümün imzamın da dalında dururam. Bunun öz ailəsi tərəfindən mənə deyilən sözdür. İndi bu adam durur, həməşə özü petuq olan, özü tərbiyəsiz olan, müstəqilən olan adam istəyər başqasını şərləyir. Necə ki, Əli Kərimovu şərləmişdi, necə ki, başqalarını şərləmişdi. İkincisi də ki, sən hardan gəlmişsən bura? Mənim kirvəm erməni deyil. Sən yerazsan, sənin kirvən ermənidir. Kirvə də sizdə gəldi, namusa, qeyrətə, gəlinə, arvada, uşağa. Hamını nəzərdə tutmuram. Mən Hafiz və Hafiz kimləri nəzərdə tuturam. Sizə sataşdısa, siz onun qabağına keçmirsiniz. İkincisi də erməninin donuzunu utaran bir əxlaqsız. Sən kimsən ki, sən gəlib mənə söz deyirsən? Sən bilirsən ki, gəlib sən partiyada mən gəlib səni məhv eləyərəm. Hər tərəfli məhv eləyərəm, özünə güvənmə. Sən şantajistsən. Bir gün Hafiz Hacıyev qəzetdə keçmiş təhsil naziri Misir Mərdanovu bir abr elədi. Bəli. Mənə qəzet gəldi. Bəli, mən də gəldim Misir müəllimin yanına, dedim Misir müəllim, Hafiz Hacıyev sizə qəzetində, müasir müsabat partiyasının qəzetində bir abr elədi. Dil verməyin katibəmə. Da katib deyə, katibə qadın var. Bəli. Mən o qəzeti verdim ona. Sonra eşidirəm ki, Misir müəllimin qardaşı, deyəsən, Rabitə Nazirliyində mavindir. Gedir, ondan pul alır bu adam. Bu adam şantaj edir ya, ondan pul yığır. Yəni, şantajistdir. Mən 3 ay, 4 ay orada oldum o partiyada. İndi deyir, əxlaq mən qoyuləmişəm. Mən sən mənə qoyuləyə bilərsən, ha, orada? Ha? Mən əxlaqsız olduğuna görə, səni gəldim, gördüm ki, sən Petrəddin sən. Sən mənə tələb edirdin ki, gəl yinən məni basaltı ol. Sən elə uğraşsan. Mən indi çox açıqlamıram, sən bil yinən. Mən buradan səhə efir vasitəsilə deyirəm. Hafiz Hacıyev, Azərbaycanda bəli, Vaqif demişkən bir dənə oğraş, bir qirək şərəfsiz varsa o da sənsən. Çünki sən üzləni raxsan, Allah rəq eləsin. Bunu Vaqif sənə deyib, ikincisi də ki, yanında da Şahazbala Abutalıbov dedi ki, Azərbaycanda bir kişi var, İlham Əliyevdir. Mən ancaq deyirəm, Azərbaycanda Vaqifin sözünü deyirəm, bir oğraş, bir qirək şərəfsiz, namussuz varsa sən hardan gəlmişsən, sən kimsən? Mən Karino Şirvanlı Şamaxlı balasıyam. Mən torpağın yəsiyəm. Nə əxlaqsız hərəkətlər verirsiniz gəlib burada. Nə bir qirətli gəlirsiniz. Bütün sənin döyü, Bəxtiyar Hacıyev sənin əmin oğlu döyü. Və yaxud da William Hacıyev sənin əmin oğlu döyü. Sizin ailə öz tərbiyəsizdir. Korrupsiyonersiniz, rüşvət xorsunuz. Dövlətin əleyhinə, prezidentimizin əleyhinə, Mehriban xanımın əleyhinə iş aparan, iş görənlərsiniz. Ay çıxıb yalandan orada deyirsən, mən prezidentin qardaşıyam. Prezident sənə qardaşlığa qəbul eləməz. Çünki sən tərbiyəsizsin, əxlaqsızın petxon birisən. Sənə nətər qəbul eləsinlər? Ha? Eləyə bilər o yanında. Bir qədər efirdə bu sözləri... Biraz yüngül çeyləyək də, bəli. Yüngül deyəndə ki, mən artıq füzülüm əllim. Bu adam tərbiyəsiz elə harada gəldi ağzına gələri danışır. Bəli, mən rast gəlmişəm efirlərdə, onun sizin ünvanınızə dediklərini eşitmişəm. Bəli, ikinci də mən necə əmə deməməliyəm ki, bu adamı yenə deyirəm. Zaur öz köməkçisinə dedi ki, Əflan müəllim, sən debata çıxmaq istəyirsən, dedim Zaur müəllim, mən hazıram oynan debata çıxmağa. O qaçdı mənim qabağımdan, türkü kimi qaçdı. Çünki üzdən irağdı, petşokdı, bəli, mən bunu deməliydim, mən buna deməliyəm. İkincisi də ki, mən yenə deyirəm, sən bir fikirləş görgünən, hardan gəlmişsən,
tərbiyöz yoxdur. Sizin ailə tərbiyəsizdir. Baxın anda Bəxtiyar Hacıyev, Bülyam Hacıyev, Hafiz Hacıyev. Baxın ay cəmahat. Görün. Ancaq mənim ailəmdən, mənim nəslimdən, mənim babamdan, mənim ana bir dənə şey tapa bilməzsən. Mən ağsaqqallıq eləməyi başarıram. Mən nəslin əlin ayağını yığmağı mən başarıram. Ancaq sən tərbiyə etsən, ailə önü ötəsindən gələlmirsən. Mən ana sən evində olmuşam həmişə, qaynınla yaxın idim, salam mələk var idi. Məni aparırsan, o ana gedəcəm, mən aparırdı səni evə. Sən bilirsənsə, mən ikinci də sözüm var, gəl ilə, hara deyirsən, çıxaq səni ilə. Dəvət edəcəyik, biz də gəlsin, dəvət edəcəyik, efirə dəvət edəcəyik. Danışa bilərim mənə ilə. Sən tərbiyəsizim, əxlaqsızım bilirsən, durub efir vasitəsi ilə məni. İkincisi də, ay yoldaş, mən buradan Əli Nağıyevə, Milli Təhlükəsizlik Xidmətinin rəisinə müraciət edirəm. Vilayət Eyvazova, bu PKK-la əldir. PKK-la əldir bu adam. Bu adam, baxın görün, kimlərlə danışır, kimlərlə söhbət aparır, kimlərlə əldir. Mən anladım, bu ayıbdır. Bunu əlini ağın yığmaq lazımdır. Bu görüm kimi müraciət edir? Hara ilə danışır, kimlərlə danışır? Mən daha az çəkmirəm burada. Ancaq öxlüyün, görün, lazım olsa deyin, gəlim. Mən deyim ki, PKK-nın üzvləri ilə necə əl saxlayır? Ümumiyyətlə, Əflam əlim, son vaxtlar istər siyasi partiya lideri kimi, istər QHT rəhbərləri kimi bir sıra insanlar var ki, müəyyən təşkilatlar altında gizlənərək ölkədən kənarda xarici qüvvələrlə, ölkəyə qarşı xarici qüvvələrlə əlbirdilər və onlarla birlikdə Azərbaycana qarşı təxribatlar törədirlər. Azərbaycanın daxilində, Azərbaycandan xaricdə. Biz növbəti görüşlərimizdə bu barədə sizinlə ətraflı İnşallah. Söhbət edəcəyik. İnşallah. Elə isə yenə deməyə əlavə etmək sözləriniz var. Yenə söhbət bundan ibarət ki, bir neçə sözü saxlayıram. Bəli. Sözü bilir. Onun mən nə şey, mən niyə görürüm? Hələ demədiyin şeylər də var. Bəli, partiyadan nələ şey edirəm. Çünki yüzdən rahatdır, Allah rəq eləsin. Ona görə də onu bunu şantaj eləyir özü. Çünki o adam ki, bir şeydən çox danışırsa elə onun özünü. Aydındır, aydındır. Mən bir daha əziz izləyicilər, sizə təşəkkürümü bildirirəm, hacı sizə də təşəkkürümü bildirirəm və inanıram ki, Hafiz Hacıyevlə əlaqə yaradacağıq, o sizinlə birbaşa debata çıxacaq və bu debatı da inşallah. Oxucularımıza canlı efirlə sağ olun sizinlə gələn görüşlərimizə dək. İnşallah.